Rusya Müdafiye Nazirliyi Azərbaycan Müdafiə Nazirliyinin məktubuna cavab göndərmişdi. Mən bu cavabla tanış oldum. Azərbaycan xalqına hər şeyi olduğu kimi deməliyəm. Çünki bu çox ciddi məsələdir. Bu sıradan olan bir məsələ deyil. Ona görə burada hər hansı bir məxfiliyə yol vermək olmaz. Bunu Prezident İlham Əliyev Azərbaycan televiziyasına müsahibəsində bildirib. Azərbaycan ərazisinə atılan İskəndər M raketi barədə danışan ölkə başçısı Rusiya tərəfinin raketlə bağlı məsələyə münasibətində açıqlayıb. Cavabda göstərilmişdir ki, Rusiya tərəfi ballistik raketlərin buraxılmasını müəyyən etməmişdir. Bu, əslində bizim məktubumuza olan tam cavab deyil. Çünki bizim məktubumuzda əsas sual ondan ibarət idi ki, İskender M raketləri ixrac üçün qadağan edilən və ölümcül İskender M raketləri Ermənistanın əlinə necə düşür? Axı bu mümkün deyil. Bunun iki yolu var. Ya qaçaq malçılıq yolu ilə, ya da ki, beynəlxalq normaları, qaydaları pozmaq yolu ilə. Çünki Ermənistan ordusunda ancaq İskender E, yəni export, ixrac variantı ola bilər. Onların arasında böyük fərq var. İskender E raketlərinin atəş məsafəsi 280 kilometrdir. İskender M raketlərinin, onlar daha uzaq mənzilli raketlərdir. Burada məsafə 500 kilometrdir. Yəni Ermənistan ordusunda İskender M raketləri ola bilməzdi. Və bunun ancaq iki yolu var. Başqa yol ola bilməz, çünki heç bir başqa ölkədə bu raketlər yoxdur. Bax, bu suala bizə cavab verilmədi. Və biz bu cavabı gözləyirik. Azərbaycan xalqı gözləyir. Biz özümüz bir çox məsələləri özümüz üçün aydın etmişik. Biz bilirik nə vaxt bu raketlər atılıb və nə üçün atılıb, ancaq bizə rəsmi cavab verilməlidir. Ermənistandan bu raketləri bizə atan Ermənistandan və Rusiyadan bu raketləri Ermənistana verən yaxud da ki, qanunsuz yollarla Rusiyadan bu raketlər uğurlanaraq çıxarılan İskəndəriyyə. Bu suallara cavab yoxdur və əlbəttə ki, bu xoşa gələn vəziyyət deyil. Rusiya ilə Azərbaycan arasında strateji tərəfdaşlıq əlaqələri vardır. Və Rusiya sülh məramlı qüvvələri Azərbaycanın razılığı ilə bizim torpağımıza, Qarabağa, Xankəndiyə və ətraf yerlərə gətirilibdir. Və biz hesab edirdik ki, bu yeni əməkdaşlıq formatı bizim əlaqələrimizi möhkəmləndirəcək və əslində möhkəmləndirməlidir. Ancaq İskender M raketlərinin Şuşa şəhərində tapılması və bu məsələ ilə bağlı bugünə qədər bizə tam cavabın verilməməsi əlbəttə ki, Azərbaycan xalqında və Azərbaycan rəhbərliyində haqlı olaraq təəssüf və təəccüb hissi oyadır. Biz ümid edirik ki, bu məsələ aydınlıq gətiriləcək. Strateji tərəfdaşlar arasında münasibətlər səmimi olmalıdır. Azərbaycan bütün strateji tərəfdaşlarla həmişə səmimi olub, həmişə öz sözündə durmuşdur, öz sözünü yerinə yetirmişdir. Üçtərəfli bəyanat da Azərbaycan tərəfindən tam icra edilir. Və biz ümid edirik ki, bu məsələyə İskender M raketlərlə bağlı məsələyə aydınlıq gətiriləcək. Çünki onlar indi qənimətlər parkında nümayiş etdirilir. Bunu inkar etmək sadəcə olaraq mümkün deyil. Hər halda biz öz prinsipial mövqeyimizi bundan sonra da nümayiş etdirəcəyik. Azərbaycan xalqı bütün vacib olan məsələlərlə bağlı dolğun məlumat alacaq. Necə ki, bugünə qədər alıb, necə müharibə dövründə tam həqiqəti mən demişdim Ermənistandan fərqli olaraq. İndi isə Ermənistan rəhbərləri susurlar. Onlara sual veriləndə ki, siz İskender M raketlərindən istifadə etmişsiniz, susurlar. Ağızlarına su alıblar.
Halbuki biz bilirik ki, necə atılıb, nə vaxt atılıb və daha çox şey bilirik.